Hər kəsə salamlar. Dostlar, bu günləri bir dənə oyun tapmışam təzə, amma mən biraz bunu oynamışam, amma az oynamışam. Maraqlı oyundur. Burada deməli götürüb ağacları kəsirsiniz. Burada durmuşkən abunə olub like atmasanız bu baltaçı ilə pis eləyərsiniz. Neysə, ona fikir verməyirsiniz. Burada həyatda qalmaya çalışırıq. Hə, altın qazanırıq satıb. Altınlarla da iş görürük. Bu qədər asan. Neysə, indi oynayırıq oyunu. Əkirik bunları. Neysə, gedək. 500 milyon dənə odunumuz var. Mən milyon deyirəm. Əslində o qədər də çox şey deyil. Oha! 4000 odunla 9 dənə düz xətt eləmiş. Neysə. Arada bir öskürmək səsim gəlir. O bilər, heç də. Neysə. Baxaq qarğıdalı yetişib, yoxsa yox. Yetişib qarğıdalımızı götürək. Bəli, yetişir. Sat, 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 sat. 140 altınımız var. İndi isə gəlib biraz şeydir, yer böyütməliyik. Oyun dondu. Neysə, fikir verməyiz. Davam et, davam et, davam et. Haydi formula. Təzə yer. Yenə təzə yer. Yenə təzə yer. Onun daşım yoxmuş. Mən deyim tez daş qazan. Neysə deyim, maraqlıız olur. Bəlkə də video uzun olsun deyə açıq saxlarım. Elə siz də görürsünüz. Oyunun adını bilmirəm. Başlıqda yəqin yazar. Buranı aldıq. Aa, təzə şey gəlib. Bunların adı nə idi? Bunlar deyəsən çölə hazırlayırlar. Neysə. Nəsə almalıyıq burada. Başa düşmədim. Neysə. Oyunumuza davam edirik. Gördüyünüz kimi. Yumurta pışıq gəldi. Pişik. Nadir imiş. Pişiyimizi qoyuruq burada. Pişiyi oraya qoyuruq. Heç bunun nəsə sat. Neyse. Pişiyi 1 dolara satırlar. Nadirdir özü. Mən pışığı satım satım. Bunu yorumlarda yazarsınız. Əgərlər ki, bu oyunun davamını istəyirsinizsə, bir dənə video paylaşmışdım. Onda çox az like gəlmişdi. Biraz gücümüzü göstərin məncə. Bu Azərbaycan kanallarından birinin oyun üçün aid olan birinci kanalı istəyirəm olsun. Amma əgərləri 15-dən yuxarı like gəlsə, bunun davamını çəkəcəm. Və əgər 50 abunə olanda da canlı yayını paylaşmayı düşünürəm. Oyunları daha yaxşı oynayaq deyə. Və buranı düzəltdik. 100 dənə istəyir. Mən indi tapdım pişiyi ki, əlimizə götürülmüşük. Bunu bura qoyduq. Hə, bu da bura. Bu bizim nəsə deyəsən gətirməlidir. Tam olaraq bilmirəm. Davam edirik. Oyunda bu oyun haqqında bir şey bilirsinizsə, yorumlarda yazasınız. Çünki gəlir, mən də təzə-təzə oynamaya başlamışdım. Bunu dünənləri oynamışdım. Deyim, bunun videosunu çəkeyim. Burada dediyim kimi yenə abunə olub like atmayı unutmayın. Yoxsa bunların adını bilmirəm nədir, amma bunlar kimi siz də kəsilərsiniz. Nəysə, fikir verməyin ona. Aa, 100 dənə olub şurada. Neysə, gedirik. İndi burada bunları mən hardan gətirirəm? Hələ indi bunu da qoyum. Bu nədir? Bundan, yəni bundan bunun kimi şeyləri düzəldək. İndi gedək baxaq hələ. Amma böyüyüblər deyir. Amma mən buradan nəsə almalıyam. Açma. Bundan almalıyam. Amma stok tutarım. Neyse aldı. Hələsindən bir dənə aldı. Hamısı arada oyun olsun da o mən neydi? Neyirlər? Hələ o mənim fikrimdə deyil. Bir şey əkilənləri topla. Burada əkin yoxdur axı. Mən nəyi toplayım? Neyse bana var. Biraz da odundan bəlkə işləyək. Neyse gedək. Siz ekran siz yəqin görəsiniz ki şeydir. Nə deyir? Orada bir səs saat qalxmaz adını düyməsinə basıram. Olan şeydir, o şeydir də. Necə deyim, hə. O, video öz-özünə dayanır ona görə də. Və orada bir belə şeylər olur. Neyse. Sabah əkin aparatına qoyacağıq. Oha, bir tane oldu. Bir iki de. Evet. Nasıl Elvin? O nədir? Videonun ortasında qəribə bir şey oldu. Bu nəymiş? Ən qarğıdalı istəyirmiş. Qat. Niyə qatmayım onu? Yerin dibi ilə ki, mən getməliyəm. Onun da biraz suların yaxşı. Altın o. Ne kadar? Hay. Bəxtə bax, qızıl. Qızıl gəldi. Tez mısırlarımızı satın yox da buraya deyənlər şeydir. Nə deyə qarğıdalı verin, göndərmək. Videolarımız 10 dəqiqəlik olacaq. Çünki çox çətindir video çəkmək. Oca birinci. Bunu nə etməliyəm? Kəsməliyik bu ağacı. Hə, bu ağacı kəsməliyik biz. Hamımız bunu kəsməyə çalışırıq. Deyəsən bu ağacı kəsəndə bizə qızıl verir. Qızıl qəpiyin verir. Bir deməyimə baxmayın, qızıllar qəpik kimi olur, amma çox dəyərli olur. İndi videomuzun 9-cu dəqiqəsindəyik. Bu ağacı kəsən kimi videomu qurtaracağam. Çox yorulmuşam. Hələ bu videonu düzəltməyə zad var. Onlar lap çətindir. İnşallah səsim yaxşı düşər. Onun videonu düzəldəndə bilərəm. Video çöp olmasın. Nə? 200. Kəsirik qurtarır. Və son. Qurtarır. Dünya ağacıymış ağacın adı. Deyəsən dünya. Və kəsdik. Hədiyyə. Yumurta. Bu səfər isə it gəldi. Neyse də bildiyinizdə nə gəldi. Neyse, videonu da sonlandıracağıq. Burada sonlandırmaq zorundayım. Çünki ki, video sonra bir dəfəlik Silinir, şey olur. Mən əslində başqa oyun çəkəcəkdim. Dim çəkən çəkirdim, prosta hazır olmadı. Neysə. Bu günlər videomuz burada da sonlanır. Əgərləri abunə olmasanız bu gecə yuxunuza girib yeyəcəksiniz. Neysə, sağ olun. Görüşərik.